Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Köhnə bazarın qarşısı Kristal Abşeron 1-də 2 otaqlı əşyalı bir mənzil çəkib sizə təqdim edirəm. Binamızın həyətini görürsünüz. Aşağısı qaraj, qəşəng səliqəli həyəti, tam təmir və tam əşyalı olaraq. Deməli, indi keçək mənzili sizə çəkib təqdim edim və daxil oluruq mənzilimizə doğru. Mənzilimiz 16 mərtəbəli binanın 9-cu mərtəbəsi, orta mərtəbə, orta blok, ümumi sahəsi 48 kvadratdır. Çıxarışlı və əşyalı olaraq satılır. Satış qiyməti 102 min manat. Real alıcıya mənzilə baxandan sonra qiymətdə endirim olacaq. Tam dolu əşyalı bir mənzildir. Səliqəli, təmirli və əşyalar da səliqəli əşyalardır. Demək olar ki, istifadə çox az istifadə olunub. Elektronikası var, mebeli var, tam dolu formada. Orta mərtəbə, orta blok, kupçalı bir mənzildir. Real alıcıya mənzilə baxandan sonra yerindəcə qiymətdə endirim olunacaq. Xahiş edirəm, telefonda qiymətin endirimi, aşağısı, yuxarısı deyə sual verməyin. Buyurun gəlin mənzilə baxın, yerində qiymət endirimi olacaq. Bu da mənzilimizin yataq otağı və yataq otağından da eyvana çıxış var. Yer əla bir yerdir. Xırdalanın tam mərkəzi, Köhnə bazarın qarşısı. Evlə bağlı daha ətraflı məlumat almaq istəsəniz, profilimizdə əlaqə nömrəsi var. Zəng edib məlumat ala bilərsiniz. Dəyərli izləyicilər, vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.